Salam, mən Fəriqə, YouTube kanalıma hoş gəlmişsiniz. Bu videoda sizə Xan Nəşriyyatının Xatirə Ədəbiyyatı layihəsi çərçivəsində çap etdirdiyi bütün xatirələri, bütün kitabları göstərəcəm. Videoya keçməzdən əvvəl bir məqamı vurğulamaq istəyirəm. Hər kəsin məlum olduğu kimi bizim müharibəmiz adını çəkmək istəmədiyim həmin ölkə ilə cəbhədə davam edir. Amma qeyd etmək istədiyim müharibə yalnız cəbhədə getmir. Bugün hər biriniz mənlə razılaşarsınız ki, informasiya müharibəsi dövründə yaşayırıq. Və buna görə də əslində hər birinizdən bir xahişim olacaq. Əgər xarici dil bilikləriniz yaxşıdırsa, yəni ya rus, ya ingilis, ya fransız və yaxud da ki digər dilləri yaxşı bilirsinizsə, sosial şəbəkələrdə həmin millətlə mübarizəni tarixi faktlar dünyaya çatdıraraq göstərməyin ən düzgün yol olduğunu düşünürəm. Əgər xarici dil bilikləriniz yoxdursa, digər bilən həmvətənlərimizin paylaşdığı tarixi məlumatları like edə bilərsiniz və yaxud da ki xarici dillərdə hazırlanan videoları paylaşa bilərsiniz. Həmin videoları paylaşdığınız zaman da bir məqama diqqət edin ki, xarici dillə yazılan seçdəqlərdə heç bir orfoqrafik səhv olmasın. Və əlbəttə ki, vətənimiz uğrunda canlarından keçən hər bir şəhidimizə Allahdan rəhmət diləyirəm və ruhları qarşısında baş əyirəm. Keçək videomuza. Yəqin ki, sizdə Kitab-ümumat səhifəsinin ya Instagram profilində ya da storylərində həmin rəsimlə rastlaşmışsınız. Yəni, Xatirə Ədəbiyyatı layihəsi çərçivəsində yazılmış bütün kitabların hədiyyəlik bağlama formasında çəkilmiş rəsminə. Həmin kitabların hamısına sahib olmağı o qədər çox istəyirdim ki, və nəhayət həmin kitabları özümə hədiyyə etmiş oldum. Əlavə olaraq bir məlumatı qeyd edeyim ki, mənim Xatirə Ədəbiyyatı layihəsi çərçivəsində indi nə qədər oxuduğum kitablar haqqında çəkdiyim video var. Həmin videonun linkini yuxarıya yerləşdirəcəm. Hər biri haqqında, yəni bu layihə çərçivəsində çap olunmuş kitabların hansını oxumuşdumsa, hər biri haqqında çox geniş formada məlumat əldə edə bilərsiniz. Əminliklə deyə bilərəm ki, həmin videoda sizin üçün maraqlı olacaq. Amma ümumi olaraq da bu videonu sona qədər izləməyi unutmayın. Çünki bu layihə çərçivəsində çap olmuş bütün kitablardan xəbərdar olsanız, bəlkə ola bilsin ki, hansısa xatirə sizə maraqlı olsun və siz də əldə edib oxumaq istəyərsiniz. Yeri gəlmişkən videoları bəyənib kanala abunə olmağı unutmayın, bir də zəng səsini açmağı. Elə isə başlayaq. Həmin bağlama bu formadadır. Bilmirəm, videoda o qədər də deyəsən yaxşı görünmür. Ağır olduğu üçün əlbəttə ki, əlimi alıb sizə göstərə bilməyəcəm. Amma şəklini ekrana yerləşdirəcəm və beləliklə bu layihə çərçivəsində ümumi olaraq 51 kitab çap olunub və mən 51-ci kitabdan başlamaq məcburiyyətindəyim. Çünki bu bağlamanın içərisində bu kitab yerləşməyib və bu kitabı ən üstə yerləşdirib. Ona görə də məhz bu kitabdan başlayacağım. Yəni, Xatirə Ədəbiyyatı layihəsi çərçivəsində 10-cu çap olunmuş kitab Anar'ın Sizsiz Alanın kitabıdır. Yəqin ki, Anar deyiləndə ağlınıza ilk gələn məhz təxminə filmi olur. Yəni, 5 mərtəbəli binanın 6-cı mərtəbəsi adlanan əsəri. Amma mənim məhz Anar deyiləndə ağlıma ilk gələn Gürcü familiyası əsərdir. Daha dəqiq desəm, həmin əsər əsasında çəkilmiş məhz Arif Babayevin Gün Keçdi filmidir. Gözümün qarşısına Həsən Məmmədovdan Leyla Şıxlinskayanın simaları gəlir. Əlbəttə ki, Emin Sabitoğlu'nun o gözəl musiqisi, Vaqif Səmədoğlu'nun özündə eşqi, izdirabı, kədəri, payızı, bəlkə biraz ümidi, sevgini gizlədən o möhtəşəm şeiri və Flora Kərimovanın səsi. Bir axşam taksidən düşüb payıza, bilmədik haraya, hayana gedək. Mən həmin musiqinin instrumental caz ifasını bir ayrı bəyənirəm. Hətta həmin musiqinin məhz həmin ifası Azərbaycan Tibb Universitetinin Esklav adlanan bir qrupu vardı, estrada qrupu. Həmin qrupun ifasında olan ifası filmə yerləşdirib. Filmə baxanlar yəqin ki, xatırlayacaqlar. Əsmərlə Oqtay, yəni Həsən Məmmədovla Leyla Şıxlinskaya filmdən çıxdıqları zaman onların arasında belə hə və yox cavabı haqqında keçən bir diyaloq olur. Oqtay orada deyir ki, xasiyyətimdir, bəzən hə əvəzinə yox deyirəm. Əsmər də qayıdır ki, ola bilər, mən də bir dəfə yox deməliydim, dedim hə. Məhz həmin kadrdan sonra onlar restoranda şam edirlər. Həmin o şam etdikləri vaxtı məhz Tibb Universitetinin Esklav qrupunun ifasında həmin o mahnının instrumental formada caz ifasını eşidə bilərsiniz. Yəni, xüsusilə həmin ifanı dinləmək istəyirsinizsə, filmdən həmin kadrı tapa bilərsiniz. Ümumiyyətlə, əgər filmə baxmamısınızsa, tövsiyə edirəm, mütləq baxın. Hamılıqla Oqtaya əsəbləşdiksə videomuza davam edə bilərik. Anarın Sizsiz əsəri onun öz valideynləri, yəni şair Rəsul Rıza, eyni zamanda da şair tərcüməçi Nigar Rəfibəli haqqında yazdığı xatirələrdən ibarətdir. Mənim Rəsul Rıza'ya qarşı bir ayrı sevgim var. Ümumiyyətlə deyərdim ki, Azərbaycan ədəbiyyatında sərbəst şeir vəzində özünə məxsus nümunələr yaradan şairlərdəndir. Çox möhtəşəm nümunələr yaradıb. Onun ən sevdiyim şeirləri məhz Rənglər adlanan silsiləsidir. Həmin silsilənin adlarına nəzər salsanız, o qədər qeyri-adi rəngi adları ilə rastlaşacaqsınız ki, məsələn, sürməyi, xurmayı, saman sarısı, püstəyi, innavı, həqiqətən də çox qeyri-adidir. Ümumiyyətlə, Instagramdan məni izləyənlər bilirlər, tez-tez həmin şeirlərdən də bəzən paylaşıram. Yeri gəlmişkən, əgər Instagramdan izləmirsinizsə, aşağıya sosial media hesablarımı yerləşdirəcəm. Hə
həmin hesablardan da mən izləyə bilərsiniz. Ən sevdiyim və əzbər bildiyim şeirlərdən biri Mavi Rəngin Nizahıdır. Dalğasız dəniz, istirabsız məhəbbət, səmanın dərinliyi, deqanın rəqqasələri, körpə bir rəssamın çəkdiyi çəkil, gözlərin dinçliyi, insan düşüncələri, buz adaları arasında su küçələri. İntonasiyama görə üzr istəyirəm, amma həqiqətən də mənası, məndə həmin şeirin ümumiyyətlə çox yeri ayrıdır. Mütləq həmin sisləyə baxın. Yeri gəlmişkən qeyd edeyim ki, şeirdə adı çəkilən Edgar Degas mənim ən sevdiyim fransız impresionist rəssamlarındandır. Ümumiyyətlə, impresionizm cərəyanı həddən ziyadə çox sevirəm, həm rəssamlıqda, həm də musiqidə. Impresionizm sözü əslənili fransız sözüdür və impression sözündən götürülür. Hansı ki, 19-cu əsrin 70-ci illərində fransız rəssamlığında artıq özünü bir üzə verməyə başlamışdı. Edgar Degas, Claude Monet, Edward Manet, Auguste Renoir, həqiqətən də hər biri çox gözəl rəssamlar. İmpressionist rəssamların rəssamlığa gətirdiyi yeniliklərdən biri onlar artıq emalatxanadan çıxıb təbiətdə çəkməyə başlayırlar və işıq kölgə oyunları daha onlarda mükəmməlləşmişdir. Əlbəttə, rəssamlar məndən daha yaxşı bilərlər. Bizim həmin cərəyanları, yəni biz musiqişünasların həmin cərəyanları bilməsinə səbəb əslində həmin cərəyanların rəssamlıqdan musiqiyə gəlməsi. Yəni biz musiqidə də impressionizm cərəyanını izləmiş oluruq və musiqidə impressionizm cərəyanının nümayəndələri Debussy və Ravel-dir. Həqiqətən də hər biri çox gözəldir. Hər birini deyərdim ki, musiqisini dinləyin. Əgər xüsusilə hansısa bir əsər istəsəniz, o Debussy-nin Bergama suitasını dinləyə bilərsiniz. Hansı ki, o məşhur Ay İşığı da məhz həmin suitadandır. Və yaxud da ki, mütləq formada deyərdim ki, Debussy-nin prelüdlərinə qulaq asmaq mütləq formada lazımdır. Çox qeyri-adi adlar var və həmin adları əsərin sonunda qeyd eləmişdir. Məsələn, saçları kətan rəngli qız, qar üzərində addımlar, yarımça qalmış serenada. Həqiqətən də çox-çox gözəldir. Əgər Ravel-dən nəyisə dinləmək istəyirsinizsə, əlbəttə ki, Ravelin Balerosunu dinləyə bilərsiniz. Anarın anası Nigar Rəfibəli ilə elə bir tanışlığım yox idi. Yəni, əslində, hər kəsin o bildiyi məşhur şeiri müəllifi kimi tanıyırdım. O məşhur şeir də musiqisinin müəllifi Emin Sabitoğlu olan və bizim daha çox Akif İslamzadənin ifasına dinlədiyimiz Ala gözlüm, səndən ayrı gecələr, bir il kimi uzun olur, neyləyimiz. Həmin mahnının sözləri Nigar Rəfibəliyə məxsusdur. Həmin orada adı çəkilən Ala gözlərdə Rəsul Rızanındır. Mənim Nigar Rəfibəli ilə tanışlığım, yəni hardasa özüm üçün açmağım, miniatür kitab muzeyinə getdikdən sonra olmuşdu və həmin muzeydən Nigar Rəfibəlinin miniatür kitabını almışdım. Hətta həmin kitab məhz buradadır. Yeri gəlmişkən qeyd edim ki, əgər inşallah həyatımız normala qayıtdığı zaman muzeylərə də gedim. Məhz həmin muzeyə də gedim. Çünki yeganə olaraq ilk miniatür kitab muzeyidir ki, hansı ki yalnız Azərbaycandadır. Və həmin muzeyin direktoru da bizim görkəmli rəssam olan Tahir Salahovun bacısı Zərifə Salahovadır. Oradakı nəzarətçi qadın da əslən Yunanistanın Saloniki şəhərindən olan Nataliya xanımdır. Hansı ki kitablar haqqında məlumat verir. Əslən tipi üçün deyərdim ki, Azərbaycanlı oxşur. Ya da bilmirəm, Yunanlılar bizi oxşur. Orasını deyə bilməyəcəm. Yəni, həqiqətən də baxdığınız zaman deyə bilmərsiniz ki, Yunanlıdır. Əslində, bilmirəm, indi Yunan dilini unutmamışdı. Bəzi sözləri xatırlayıram ki, nümunə üçün demişdi, yəni, stol nəyə deyilir, düzdü, mən də artıq xatırlamıram. Özü əslində həmin qadın rus dilli idi. Xatırlayıram ki, orada belə bir söhbət olmuşdu. Demişdi ki, o Gürcüstandan Azərbaycana gəlməyinin səbəbi o vaxtlar Gürcüstanda rus dilli məktəblər bağlanmışdı. Ona görə də Azərbaycana gəlmək məcburiyyətinə qalmışdı və uşaqları ümumiyyətlə burada yaşayır və burada böyüyüb. Oradan aldığım kitab sayəsində mən Nigar Rəfibəlini deyərdim ki, özüm üçün açmışdım və məhz həmin burada ən sevdiyim şeirlərdən biri də mətbəx şeirləri adlanan bir silsilə formasına yazılan deyərdim ki, şeirdir. Buradakı bu misraları inanılmaz dərəcə çox sevirəm. Şeiri gözələ yazarlar, baharda yaz çiçəklərinə, payızda xəzələ yazarlar, hicran ağrısına şirin risala yazarlar, hüsn cəmala yazarlar. Video çox uzun olmasın deyini oxumuram, amma həqiqətən də mütləq formada Nigar Rəfibəlinin şeirlərini oxuyun. Həqiqətən də çox gözəldir. Unutmadan qeyd edeyim ki, Anar adının özü Azərbaycanda ən geniş yayılmış kişi adlarındandır və ilk əslində Anar adının daşıyıcısı yazıcı Anardır. Həmin adın izahı kimi də belə bir məlumata rast gəlmişdim ki, həmin adın izahının daha doğrusu iki versiyası var idi. Onlardan biri atası Rəsul, anası Nigar. Həmin sözlərin baş hərfləri birləşdiyi zaman Anar adı meydana çıxır. İkinci bir versiya kimi belə deyirlər ki, anmaq feilindəndir. Hər halda Anar adının ilkin daşıyıcısı məhz yazıcı Anardır. Əlavə olaraq qeyd edeyim ki, yazıcı Anarın da öz həyat yoldaşı da çox gözəl sevgisi olub. Yazıcı Anarın həyat yoldaşı Zeyfira xanım Səfərova da musiqişünasdır. Onlar birgə 11 il Bülbül adına orta ixtisas musiqi məktəbində bir yerdə oxudurlar, hətta bir partada əyləşiblər. Daha sonra həmin məktəbi bitirdikdən sonra Anar Bakı Dövlətin Filologiya Fakültəsində qəbul olur, Zeyfira xanım isə musiqinə davam edir və musiqişünas olur. Əlimdən gəldiyi qədər Anarın valideynləri haqqında məlumat verməyə çalışdım. Keçək digər kitablara.
Bu seri çerçevesinde çap olmuş ilk kitap məhz Cəfər Cabbarlı haqqında yazılmış xatirələrdir. Məhz bu kitap haqqında əvvəllik edildiğim videoda danışmıştım. İkinci kitab Mirzə Şəfi Vazi haqqında olan xatirələrdir. Üçüncü kitab Ömər Faiq Nemanzadə haqqındadır. Dördüncü kitab Yusif Vəzir Çəmən Zəminli. Beşinci kitab Mirzə Cəlil, yəni Cəlil Məmməd Quluzadə. Xatirətim adlanır hətta bu kitab. Altıncı kitab Müşfiqli Günlər adlanan Dilbər Axınzadənin xatirələridir. Bu kitab haqqında ayrıca bir video çəkmişdim. Linkini yuxarı yerləşdirəcəm. Oradan bu kitab haqqında geniş məlumat ala bilərsiniz. Yedinci xatirə Məmməd Səid Ordubadə haqqındadır. 8-ci Miskinöz Cavid və Turan Cavid. Bu kitab haqqında laf əvvəldə qeydələdiyim videoda danışmışdım. Daha sonra Banin Ümbül Banu, Abdullah Şaiq, Sabir Əhmədli, Altay Məmmədov, Hüseyin Şərif, Əliya Qaşıqlinski, daha sonra Atatürk haqqında, Əli Zeynalov, Hacağa Abbasov, Nağbəy Şeyx Zamanlı, Mirzə Ələkbər Sabir, Əziz Nesin, Fərəh Fəhləvi, Ceyhun Hacıbəyli, Səbahəddin Əli, Üzeyir Hacıbəyli, Orxan Qaravəlli, 26-cı kitab Səməd Vurğun, Nizami Cəfərov, Arif Əmrəxoğlu, Həsən Bəy Zərdabi, Məmməd Altunbay, Qumral Sadıqzadə, Seyid Hüseyin, Süleyman Vəliyev, Qanadı sınmış, quş da uçarmış, sənədli roman. Orxan Kemal, Nazim Hikmətlə 3 il yarım, Almas İldırım haqqında, İsmail Sarıyal, yeri gəlmişkən İsmail Sarıyal Azərbaycan Cümhuriyyətinin xarici oxumağa göndərdiyi tələbələrdən 100 tələbədən biri olub. Hacı Zeynalabdin Tağıyev haqqında olan xatirələr, Mustafa Çəmənli, 37-ci kitab, Əhməd Cavad haqqında xatirələr, Mir Cəlal haqqında xatirələr, Məhəmməd Əmin Rəsulzadə haqqında xatirələr, Seyid Cəfər Pişəvəri Zindan xatirələri, Abbas Mirzə Şərifzadə haqqında xatirələr, Süleyman Rüstəm, İsa Muğanna, Tarkovski haqqında xatirələr. Mən heç bu kitabı bilmirdim, yəni Tarkovski haqqında xatirələrin yazıldığını. Yəni Azərbaycan dilində. Mənim anam Marina Svitayeva. Xoşbəxtlik həm də axşam şam edib süfrəni yığışdırdıqdan sonra parlaq şüşəli lampanın işığında masa arxasında onlarla bir yerdə keçirdiyim axşamlardı. Haqlıdır. Mirzə Rıza Xan İravani haqqında olan xatirələr. Əmim Hamlet. Eldəniz Qurtulan. Qəribə cəmatıq biz. Adımız belə yoxdur. İtirmiş yadımızı. Bizdən söz açanlar müsəlmandır deyib keçirlər. 48-ci kitab. Hüseyin Qulu Sarabski Köhnə Bakı. Onda Bakıda yaşayan xalqın sinfi maraqları bütün çılpaqlığı ilə meydana çıxmağa başlayırdı. Və 50-ci kitab Məmməd Hüseyin Şəhriyar Xatirələrdə. Kim bu uzun illərdə düşünməyə macal tapıbsa, ömür elə budur. Qalanlar isə xoş xəyallardır. 51-ci kitabda məsəl birinci danışdığım sizə anarın sizsiz, yəni valideynlərə haqqında yazdığı xatirələrdir. Ümid edirəm ki, videomu bəyəndiniz. Növbəti videolarda görüşəcəyik. Sağlıqla qalın.